Salam Real TV izləyiciləri, biz sizinlə Masallıdan birbaşa olaraq bağlanırıq və Masallıda Dövlət Aqrar İnkişaf Mərkəzinin açılışıdır və bu açılışda nazir də iştirak edir və hal-hazırda nazir fermerlərlə görüşdə, iclasdadır və ümumiyyətlə bu İnkişaf Mərkəzi haqqında ətraflı məlumatları bizə Kənd Təsərrüfatı Nazirliyinin mətbuat xidmətinin rəhbəri Anar Hüseynov bildirəcək. Anar, mən təbrik edirik sizi. Təşəkkür edirəm, çox sağ olun. Bu mərkəzin açılışına bağlı. Mərkəzlə bağlı məlumatlar almaq Bildiyiniz kimi, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin 31 iyul 2018-ci tarixli fərmanına əsasən Kənd Təsərrüfatı Nazirliyinin tabiliyində fəaliyyət göstərən Kənd Təsərrüfatı İdarələri ləğv olunaraq, onların balasında Dövlət Aqrar İnkişaf Mərkəzləri yaradıldı. Yəni, bu mərkəzlərin də əsas yaradılmasında əsas məqsəd, yəni kəndli və fermerlərlə əlaqələrin gücləndirilməsi, ümumi vahid pəncərə prinsipinə uyğun olaraq Kənd Təsərrüfatı Nazirliyi və onun tabeliyində olan qurumlar tərəfindən göstərilən xidmətlərin vahid məkanda bir pəncərə prinsipinə uyğun olaraq onlara göstərilməsidir. Və əlbəttə ki, yəni kəndli və fermerlərimiz Kənd Təsərrüfatının fəaliyyətinin ilə bağlı hər hansı bir sualları, müraciətləri olarsa, onların üst tutacağı məkan Dövlət Aqrar İnkişaf Mərkəzidir. Məhz bu, belə deyim, daim, yəni qısa olaraq Dövlət Aqrar İnkişaf Mərkəzində abbreviatur olaraq daim, yəni daim xidmətinizdə, yəni kəndli və fermerlər Aqrar İnkişaf Mərkəzinə müraciət edərək burada heyvandarlıq, baytarlıq, bitkiçilik, aqrar lizinqlə bağlı, aqrar kreditlərlə bağlı öz müraciətlərini ünvanlaya bilərlər və biz indi içəri daxil olduqdan sonra ümumi o prosedurdan hansı formada necə yararlanmaq olacaq onu izah edəcəm. Yəni, fermer Aqrar İnkişaf Mərkəzinə daxil olduqda ilkin olaraq onun qarşına məlumat köşkü çıxır və bu məlumat köşkündə bizim əməkdaş ilkin məlumat verdikdən sonra sıra növbəsini əldə edir və sıra növbəsinə uyğun olaraq əgər növbədə digər fermerlər və yaxud kəndlilər varsa gözləmə otağına keçir. Əgər yoxsa birbaşa xidmət otağına yaxınlaşaraq xidmətdən yararlanma imkanı əldə edir. Yəni gördüyünüz kimi burada həm Dövlət Aqrar İnkişaf Mərkəzi daxilində bildiyiniz kimi 68 adda xidmət göstərilir. Yəni burada bukletlər, broşurlar da yerləşdirilib ki, yəni bura müraciət edən şəxslər burada göstərilən xidmətlər barədə ətraflı məlumat əldə edə bilsinlər. Həmçinin mərkəzin fəaliyyəti ilə bağlı öz təklif və şikayətlərini də bildirə bilərlər. İndi istəyirsiniz biz keçək gözləmə otağına. Yəni daha önce qeyd etdiyim kimi sıra növbəsini götürdükdən sonra əgər növbə varsa gözləmə otağında onlar öz sıra növbəsini gözləyə bilərlər və sonra artıq onların növbələri çatdıqdan sonra artıq xidmət otağına yaxınlaşaraq gördüyünüz kimi xidmət pəncərələri artıq fəaliyyət göstərir. Mən qeyd etdiyim kimi 3 istiqamət üzrə baytarlıq, heyvandarlıq, bitkiçilik və aqrar kreditlə bağlı. Yəni kəndli və fermerlər Dövlət Aqrar İnkişaf Mərkəzinə müraciət etdikdə 68 adlı xidmətdən məhz bu 3 pəncərədə yararlana bilərlər. Yəni onlar öz müraciətlərini ünvanlayırlar, bildirirlər və bizim də əməkdaşlar ya istiqamətləndirici və yaxud da ki, xidmətin həyata keçirilməsi istiqamətində onlara dəstək olurlar. Digər otaqlar da var ki, onlar da bəli, burada yəni Dövlət Aqrar İnkişaf Mərkəzində burada həm ayrıca bir fermerlərin otağı da fəaliyyət göstərir. Yəni bu otaq nədir? Bildiyiniz kimi hər bir Dövlət Aqrar İnkişaf Mərkəzinin tabeliyində fermerlərin koordinasiya şurası fəaliyyət göstərir. Yəni burada həmin rayonun fermerləri mütəmadi olaraq bir araya toplaşaraq ümumi bu sahədə mövcud olan məsələlər ətrafında müzakirələr aparırlar, təkliflər hazırlanır və nazirliyə yönləndirilir. Bununla yanaşı onların digər bir fəaliyyəti var ki, ümumiyyətlə subsidiyaların verilməsində ictimai nəzarəti təmin etmək, şəffaflığın təmin edilməsidir, sorğuların, müzakirələrin aparılması. Yəni əsas məqsəd məhz aqrar sektorun inkişafı üçün belə deyim də, fikir mübadiləsi apararaq bu sahənin inkişafına daha da dəstək olmaqdır. Bununla yanaşı Dövlət Aqrar İnkişaf Mərkəzində müxtəlif sahələr üzrə, kənd təsərrüfatı fəaliyyətini əhatə edən müxtəlif sahələr üzrə bizim mütəxəssislər də, ekspertlərimiz də fəaliyyət göstərir. Burada belə deyim, baytarlıq xidmətinin də laboratoriyaları mövcuddur və belə deyim də, əgər hər hansı bir xidmətlə bağlı müraciət olarsa, məhz bu əməkdaşlar fermeri yönləndirirlər həmin laboratoriyaya və yaxud da ki, bizim indi agrokimiya laboratoriyasının nümayəndəsi də buradadır, bitkiçilik üzrə mütəxəssislərimiz də burada əyləşiblər. Yəni,
belə deyim, bu artıq kənd təsərrüfatına aid müraciətlər Dövlət Aqrar İnkişaf Mərkəzində bir xidmət olaraq artıq kəndli və fermerlərimizə təqdim olunur. Yəni, bunun da əsas məqsədi kəndli və fermerlərimizə daha yaxın olaq və onların ümumiyyətlə bu istiqamətdə mövcud, belə deyim, müraciətlərin cavablandırılmasıdır, xidmətlərdə onlara dəstək göstərməkdir. Təşəkkür edirəm, Əmər. Çox sağ olun. Sağ olun. Hatırladım ki, Real TV, əzizləri, Real TV izləyiciləri, biz sizlə Masallıdan birbaşa bağlantıdaydıq və Masallıda Dövlət İnkişaf, Aqrar İnkişaf Mərkəzinin açılışı oldu və açılışda hörmətli nazir də iştirak edir, İnam Kərimov da iştirak edir və Nazirlik Mətbuat Xidmətinin rəhbəri Anar Hüseynov da ümumiyyətlə mərkəzin xidmətləri barədə bizə məlumat verdi. Təşəkkür edirik.